Bugün bilirsiniz ki 14 fevral sevgililer günüdür. Ona görə də mən bütün gəncləri bugün münasibətilə səmimi qəlbdən təbrik edirəm və öz həyat yoldaşıma gənclikdə itiraf etdiyim bir şeiri söyləmək istəyirəm. Gənclikdə mən ona belə bir şeir yazmışdım. Bir gün çörək yapa-yapa, şimşək çaxdı bulud topa, az qalırdı yer göy qopa, yadındamı dağlı qızı? Süfrəmiz bol qoy götürülü, çadırımız ağ çətirli, çay dəmlərdən xoş ətirli, yadındamı dağlı qızı? Yaylağımız şirin sulu, şiş qayalar ulu-ulu, eniş yoxuş gah düz yolu, yadındamı dağlı qızı? Atdan düşüb atlanardıq, hər zəhmətə qatlanardıq, hərdən zarafatlanardıq, yadındamı dağlı qızı? İndi başqa libas geyim, qalmayıbdır daha heyim, qocalığa mən nə deyim, görür müsən dağlı qızı?